Yedif camatın kapısında işleyirəm, yüzüyürəm, onun pullarına. Şəkər xəstəliyim var, iki dəfə unsuruz keçmişəm. Baxılmır işimizə, yavlarıram, yapışıram. Kanalımıza müraciət edən Göranboy rayon sakini Sevda İmanova bildirir ki, o xəstəliyi ilə bağlı bir müddətdir təqaid alıb. Lakin 12 aydır pensiyası dayandırılıb. Şikayetçi deyir ki, aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə görməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Xarş edirəm mənim barəmdə tədbir görəsin. Sən ne deyiblər? Mənə deyiblər ki... Pensiyanı kəsiblər. Pensiyamı kəsiblər. Nə vaxta kəsiblər? 12 aydır. Gedib camatın kapısında işləyirəm, yüzüyürəm, onun pullarla. Bacımla beraber. Şəkər xəstəliyim var. 2 dəfə unsuruz keçirmişəm. Sonra bütün xəstəlikdən varımdır. Sarlıqdan da keçirmişəm. Göranboy rayonu. Bakıya müraciət eləmişsiniz. Bakıya da müraciət. Buna baxmayaraq sizin işinizə baxılmır. Baxılmır işimizə. Yavlarıram, yapışıram. Bu vaxta kimi pensiya alırdınız da siz? Alırdım, alırdım. 12 aydır pensiya almıram. Bütün evimin əşyaları satmışam. Allah haqqı, Quran haqqı acından ölürəm daha. Heç bir şeyim yok. Özdən dəyərlilər. Gözüm görmür. Əlim tutmur. Kanal 13 olarak məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. O bildirdi ki, Göranboy rayon sakini İmanova Sevda Kamal qızına dair səhiyyə müəssisəsi tərəfindən elektron sistemə göndəriş daxil edilib. Lakin göndərişdə əsas diaqnozun ağırlaşması kimi hər iki gözün proliferativ diabetik retinopatiyası qeyd edilsə də həmin ağırlaşmanı təsdiq edən köməkçi diagnostik müayinə olan vizus müayinəsi aparılmayıb və bu barədə göndərişdə heç bir qeyd yoxdur. Digər tərəfdən göndərişdə Sevda İmanovanın 2010-2016-cı illərdə eləcə də 2016-2020-ci illərdə stasionar müalicə alması barədə heç bir məlumat qeyd edilməyib. Bununla belə Sevda İmanova Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Tibbi Sosial Ekspert Komissiyası tərəfindən əyani müayinə ediləcək. Əyani müayinənin nəticəsinə uyğun olaraq şəxsin əlilliyi ilə bağlı müvafiq qərar veriləcək, deyə Tural Qurbanov qeyd edib.